Birləşmiş Ştatlar prezidenti Barack Obamanın IŞİD-ə qarşı mübarizə planını açıqlamasından sonra dövlət katibi John Kerry Türkiyəyə səfər edib, səfər zamanı əsas müzakirə mövzusu da Türkiyənin bu məsələdə dəstəyi olub. Amerika Türkiyənin IŞİD-ə qarşı mübarizədə əsas rolunu döyüşçülərin və yolunu kəsməyi də görür. Hürriyyət qəzetinin yaydığı məlumata görə Erdoğanla mətbuatı qapalı keçən 2 saat yarımlıq görüşdən sonra rəsmi Ankara bölgədə fəaliyyət göstərən bütün terrorçu qruplaşmalara qarşı mübarizədə bütün dəstəyi göstərməyə hazır olduğunu, lakin birbaşa hərbi müdaxiləyə qarşı çıxdıqlarını bildirib. Türkiyədə səfərdə olan Amerika Birləşmiş Ştatlarının dövlət katibi John Kerry Türkiyənin yeni baş naziri Əhməd Davutoğlu ilə görüşüb. Əsas səsi mətbuata qapalı keçən görüşdə başlıca olaraq regionda IŞİD-ə qarşı mübarizənin yolları müzakirə olunub. Bundan əvvəl Amerikalı ali diplomat Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğanın da qəbulunda olub. Səfərin əsas məqsədi Türkiyəni döyüşçülərin keçidinə qarşı sərhədlərini möhkəmləndirməyə və ekstremistlərin maliyyələşdirməsinə qarşı mübarizə aparmağa təhrik etməkdir. Bundan başqa Vaşinqton IŞİD təhlükəsinə qarşı Ankaranın beynəlxalq koalisiyaya necə dəstək olacağına, hansı yardımı göstərəcəyinə aydınlıq gətirməyə çalışıb. İndiyədək İranın bu məsələdə iştirakı barədə mənə heç kim müraciət etməyib, amma açıq danışaq. Bir sıra səbəblərə görə hazırda İranın iştirakı qəbul oluna bilməz. Bunun bir sıra səbəbləri var. Əsas səbəb isə onların Suriya məsələsində tutduğu mövqedir. Türkiyə ölkə hüdudlarında daxil olub çıxan şübhələrə qarşı mübarizəni gücləndirsə də, hələ ki IŞİD-ə qarşı Obamanın təklif etdiyi qlobal strategiyaya qoşulmayıb.